بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وبعد. Əziz qardaşlar, Şeyh Abdülaziz Səthan Hafizahullahın elm tələb etmək yolunda nişanələr kitabının tədrisinə davam edirik və biz sonuncu dərsimizdə xatırlayırsınızsa sələflərin vaxta necə diqqət etməsi barədə misallar zikr elədi şeyx. Onların vaxtı qiymətləndirməsi, vaxtı dəyərləndirməsi haqqında onların həyatından misallar zikr edir. Ondan sonra şeyxin növbəti zikr etdiyi məsələ elm tələbəsinin hədər etdiyi, zay etdiyi bəzi vaxtlar barədə danışır. Elm tələbəsinin zay etdiyi bəzi vaxtlar barədə və buyurur ki, onlardan birincisi ziyarətlərdir. Və insanlar bu məsələdə bəziləri ifrata gedirlər, bəziləri səhlənkarlıq edirlər və bəziləri bunların doğru olan, orta yolda olanlardır. Şək yoxdur ki, insanların bir-birini ziyarət etməsi, yəni toplantılar, insanlar arasında qardaşlıq əlaqələrini və sevgi bağlarını gücləndirən səbəblərdən biridir. Və qulun Rəbbinə olan imanını, yəqinliyini artırır, nə qədər ki, o qardaşları ilə bir arada olarsa. Lakin, bu məclislər nə zaman faydasız söhbətlərlə dolularsa, yəni elm məclisləri olmazsa, faydasız söhbətlərlə dolularsa və nəsihətləşmə olmazsa o məclislərdə, o zaman o məclisləri əksər vaxtlarda tərk etmək bizim üzərimizdə əslində vacib olur ki, elə məclisləri, elə ziyarətləri tərk edək. İnsanlardan deyir ki, eləsi var ki, şeyx deyir ki, eləsi var ki, sən deyir, onu deyir, sabah və axşam filankəsin yanında görərsən. Və yaxud deyir, hətta and içsən ki, o filankəs gündə 3 dəfə filankəsin dükanına dəyir, filankəsin çayxanasına dəyir, sən andında yalancı deyilsən. Çünki ən azı deyir 2 dəfə, 3 dəfə gedir onun dükanına və yaxud onun çayxanasına. Bu deyir, yəni və yaxud bir neçə adamı gün ərzində gedir, yanında saatlarla oturur. Və bu deyir, hamısı nədir? Onun vaxtının, onun həyatından bir hissədir, ömründən bir hissədir. O insanlara biz deyirik ki, əgər sənin gün ərzində etdiyin ziyarətlər var, kimlərsə ziyarət edirsən, oturursan, çay içirsən, söhbət edirsən, dünya söhbətləri edirsən, gün ərzində minimal hesablasaq, 1 saata hesablasaq, bütün ziyarətlərini 1 saatdan hesablasaq, bu həftəyə 7 saat edir. Ayda 30 saat deməkdir. Və sən bunu əgər elm öyrənməyə, kitab oxumağa və yaxud faydalı bir şeyə sərf etsəydin, Quran əzbərləməyə sərf etsəydin, görsən nə qədər böyük bir elm əldə etmiş olardın. Və bəzi insanlar var ki, deyir, gecə gün baxırsan ki, evdən tez-tez çıxır. Amma deyir, onun verdiyi suallara baxanda deyir, təəccüb edirsən. Dindən verdiyi suallara baxanda deyir, təəccüb edirsən. Və yaxud baxırsan ki, özünün böyük bir kitabxanası var, kitabları var, amma deyir, verdiyi suallara baxanda bilirsən ki, bu kitablar ona heç bir fayda verməyib. Kitablardan heç nə faydalanmayıb. Hətta elə kitablar ola bilsin ki, kitabxanasında var, adını belə, müəlliflərinin və kitabın adını belə bilmir. Səbəbi də nədir? Deyilən ki, ziyarətlərdir. Onun axirətinə fayda verməyən çoxlu ziyarətlərdir. İbn Qeyyim Rahiməhullahın bu məsələdə gözəl sözü var, deyir ki, qardaşlarla, Fəvaid kitabında deyir ki, qardaşlarla oturmaq məsələsi 2 qismə bölünür. Birincisi odur ki, insanların elə belə qardaşlıq üçün oturursan, vaxt keçsin deyə, vaxtı öldürək, bir çay içək, söhbətlər edək və bu şəkildə vaxtı öldürmək və İbn Qeyyim deyir, bunun zərəri faydasından daha çoxdur. Ən azından qəlbi öldürür deyir və insanın vaxtını zay edir. Yəni, bugünkü günü bəzən insanlar var ki, baxırsan ki, çayxanalar yığılırlar, səhərə qədər domna oynayırlar. Deyəndə deyir, domna icazə verən alimlər var. Mən səhərə qədər domna oynayır. Subhanallah, səhərə qədər versən ki, bir kitabı al, oxu, deyər ki, mənim yuxum gəlir, oxumaq istəmirəm.
bir faydalı kitabı versən, oxumaq istəməz. Axirətinə fayda verən bir işlə məşğul olduysan, deyək ki, yox, gecə yatmaq üçündür. Amma domino oynayanda gecə yatmaq üçün söhbəti yaddan çıxır. Şeytan da bəzi insanları bu şəkildə bəzəyir. Və ikinci qism isə deyir, insanın yardımlaşmaq üçün, bir-birinə axirət işlərində yardımlaşmaq üçün toplaşmasıdır. Hansı ki, orada bir-birinə haqqı tövsiyə etmək, səbri tövsiyə etmək var, qurtuluş yollarını axtarmaq var. Yəni, elm məclisləri kimi toplaşmalardır. Yəni, orada sənə axirəti xatırladırlar. Və bu deyir ki, şək yox ki, ən böyük, ən əzəmətli qənimətdir. Lakin burada yenə də bəzən olur ki, deyir şeytan, o məclislərdə də bəzəyir insana, məsələn, məclislərdə bəzəyə bilir. Orada əlavə söhbətlər də deyir, olur. Məsələn, deyir ki, biz Allah üçün zikr etmək üçün toplaşmışıq, Allahı zikr edək, qardaşlar toplaşaq, zikr edir. Ya bir dənə, məsələn, yeməkxanaya yığılaq, bir tikə çörək yeyək və Allahı zikr edək adı ilə. Orada bütün məclis, məsələn, 4 saat, 5 saat davam edir. Orada 10 dəqiqəsi Allahı zikr etməkdirsə, 3 saat, 3 saat yarımı nədir? Boş-boş söhbətlərdir. Yenə də baxırsan, oradan sən çıxanda, nəticə etibarilə çıxanda ziyanla çıxmış olursan. O məclisdən yenə də zərərlə çıxmış olursan. Və buna görə də şeyx deyir ki, çalışmaq lazımdır ki, insan vaxtını düzgün dəyərləndirsin. Vaxtını düzgün qiymətləndirsin. Yəni, ziyarətlər dinimizdə əmr olunan, bəyənilən əməllərdəndir, lakin öz miqdarında. O vaxt, o ziyarəti gedəndə bil ki, bu ibadətdir və orada ibadət niyyəti ilə gedirsənsə, ibadətə xələl getirən bir şeylər etməyəcəksən və onu uzatmayacaqsan. Çünki o ibadət olmağına rəğmən ondan da daha əfzəl ibadətlər var. Bir müsəlman qardaşına al niyyətini düzəldərək gedərsən, Allah rizası üçün 10 dəqiqə ziyarət edərsən, savab qazanarsan. Amma o 10 dəqiqanı gündə hər günə salıb və hər gündə də 2 saat, 3 saat müddətinə qaldırarsansa, deməli, sənin niyyətin savab qazanmaqdır. 2 saat, 3 saatı sən daha gözəl bir yerdə savab qazana bilərsən. Məsələn, Quran oxumaqla, nafilə namazlar qılmaqla, daha faydalı kitab, dini, məsələn, hədislər oxumaqla, faydalı kitablar oxumaqla, elm məclislərini dinləməklə, başqa faydalı şeylərə sərf edə bilərsən. Lakin sən onu tərcih edirsənsə, sən deməli özünü aldadırsan ki, xeyr, mən nədir? Qardaşımı ziyarət edirəm. Və bəziləri, yəni hətta ziyarət olmur, qardaşını ziyarət etmir, qardaşına zəng eləyir ki, gəl bərabər. Yəni, ixtilat olan, kişi qadının oturduğu, haram olan bir bəzən olur ki, çayxanalarda, musiqinin altında gəl kofe içək. Və bəzən elə vaxtda çağırır ki, müsəlman qardaşını həmin ora yaxın yerdə elm məclisi var, elm məclisindən yayınır və yaxud özünün başqasını da yayındırır. Bunlar təbii ki, ziyan içində olan insanlardır, məhrum olmuş insanlardır. Bu vaxtlara görə Allah Azə və Cəllə səni hesaba çəkəcək. Quldan, nədir? 4 şeydən soruşulmadıqca Allahın hüzuruna heç ara getməyəcək. Onlardan biri də ömrünü hara sərf etdi? Allah Azə və Cəllənin sənə verdiyi ömür neymətini hara sərf etdin deyə sən sual olunacaqsan. Ona görə onun insan qədrini bilməlidir. Sonra şeyx gətirir ki, zay olan vaxtlarımızdan. Deməli, zay olan vaxtlarımız ən çox harada olur? Axtarmalıyıq biz zay olan vaxtlarımızı. Şeyx bunların bəzilərini zikr edir. Və ola bilsin, bəzi insanlarda fərqli yerlərdə də zay olan vaxtlar var. Necə ki, bu dərsin axırında gətirəcəyik biz inşallah. Telefonlarda, sosial şəbəkələrdə, WhatsApp qruplarında yazışmalar. Bunlar da zay olan vaxtlara daxildir. Təbii ki, şeyx bu kitabı yazanda o şeylər yox idi deyə zikr etməyib. Yəni, şeyx birinci zikr etdiyi nə oldu? Ziyarətlər. İnsanları ziyarət etmək adından vaxtı israf etmək. İkinci gətirir ki, insanın fəziləti az olan məsələlərlə məşğul olması. Məsələn, bəzi insanlar baxırsan ki, və bu nə deməkdir? Şeyx gətirir ki, bəzi insanlar var, məsələn, deyir, mən ki, Quran oxuyub, vaxtımı faydalı keçirim. Oturur, deyir, açır Quranı, 5 səhifə oxuyur, hətta 10 səhifə oxuyur, yarım cüz oxuyur. Deyək ki, biraz da himməsi qalxar, bəlkə bir cüz oxuya, deyir, böyük yerimi əldə etdim, böyük
vaxtımı sərf etdim, biraz dincəlməyə ehtiyacım var. Bir cüz Quranı nə qədər vaxt oxudu, deyək ki, yarım saata, 40 dəqiqəyə. İndi nəfsimin istirahətə ehtiyacı var. Nə qədər istirahət edir? 3 saat, 4 saat. Və yaxud bir kitab oxuyur, deyir, yoruldum. 1 saat kitab oxuyur, sonra 4 saat, 5 saat deyir ki, artıq istirahətə ehtiyacı var. Bəli, hər kəsin doğrudur ki, insanların halı müxtəlifdir. İnsanın istirahətə ehtiyacı var. İnsanın istirahətə ehtiyacı var. Və bəziləri deyir ki, məsələn, Quran əzbərləyir, biraz əzbərləyəndən sonra deyir ki, xeyr, artıq bundan artıq lazım deyil. 2 ay əzbərlədim, bəsdir. Çünki çox əzbərləyib özümü yükləməyin. Və bu hamısı ola bilər, insanın istirahətə ehtiyacı ola bilər. İnsan yorula bilər, lakin istirahət öz miqdarındadır. Sən 1 saatlıq zəhmətdən sonra deyək ki, 10 dəqiqə istirahət sənə bəsdir. Daha 1 saatlıq oxunmaqdan sonra 4 saat istirahət olmur. Və yaxud 2 aya əzbərlədim, bu bəsdir demək, bu doğru yanaşma deyil. İnsan gücü nəyə çatır, o qədər çalışmalıdır. İmam Nəvavi Rahiməhullahın haqqında gəlir ki, İmam Nəvavi Rahiməhullah gün ərzində 12 dənə müxtəlif alimin dərsində oturardı. 12 ayrı-ayrı alimin dərsində oturardı. Ona görə İmam Nəvavi neçə yaşında vəfat edib? Təxminən 40 yaşında vəfat edib. İmam Nəvavinin qoyduğu elm, qoyduğu miras, onun yazdığı kitabları bugünkü günü 70-80 il ömrünü elmə sərf edənlər yazıb tutara bilmir. İmam Nəvavi Sahih Müslim şərh edib. İmam Nəvavi Məcmunun, yəni həm Şafi məzhəbində ən belə mötəbər, ən belə böyük ensiklopediya kitabları, onun yarısını şərh edib. İmam Nəvavinin nə qədər kitabları var, sonra rical elmində, ravilər məsələsində İmam Nəvavi böyük bir sərvət qoyub. O elmə, o ömrə yerləşdirib. O 40 illik. Orada yaşayıb. 40 illik bir ömrə elm öyrənməklə bərabər bu qədər faydaları yerləşdirə bilir. Necə? Vaxtını düzgün dəyərləndirməklə. Adam deyir ki, mən gün ərzində 12 müxtəlif ayrı-ayrı şeyxin dərsində otururdum. 12 dənə ayrı elm məclisində otururdum. Biz gündə bir dərsdə oturmağa özümüzü böyük bir, özümüz üçün fəxr sayırıq. Əgər hər gün otursaq, həftədə 2 dəfə, 3 dəfə oturmaq özümüzü sayırıq ki, elhamdülillah, böyük faydalar əldə edirik. Amma adam həftəyə neçə dərs edir? 84 dənə dərs edir. Onlar vaxtlarını o şəkildə dəyərləndirərlər. Və şeyx buyurur ki, bu İbn Cəvzi Rahiməhullahdan gətirir. Şeyx İblisin, şeytanın bəzəməyindən deyir ki, odur. Bəzi insanlar deyir, bəzi faydaları əldə edəndən sonra istər oxumaqla və ya s. şeylərlə şeytan onlara daxil olur, deyir ki, sən deyir, başqalarından daha xeyirlisən. Bax, sənin yoldaşların, sənin kəndçilərin kafelərdə kofe içir. Sən gəldin, bir dənə dərs tutdun, əlhamdülillah, bəsdir sənin üçün. Artıq bu günlük yetərlidir. İndi sən də gedib istirahət etmək haqqın var. Sən də öz nəfsinə dincəlmək ver. Sənin müsəlman qardaşların var ki, baxırsan, onlar heç bunu da etmirlər. Sən bugün 5 səhifə oxudun, yetərlidir bu qədər. Sənə deyir, bu şəkildə şeytan bəzəyirdir. Bu dünya deyir, şeytanın bəzəməsindəndir. Və bu barədə biz deyirsə, sələflərin sözlərini oxuduq keçən dərsimizdə ki, onlar ömürlərinin, vaxtlarının necə qiymətini bilərdilər. Hər dəqiqələrini necə qiymətləndirərdilər. Və sonra İmam Zəhəbidən bir şey getirir. İmam Zəhəbi Osman ibn Səid Dərim Rahiməhullahdan getirir ki, elm deyir, çoxlu rəvayət etməklə deyil. O deyir, nurdur, Allah onu insanın qəlbinə atır. Elm çoxlu rəvayət, çoxlu kitab oxumaqla olmur. Elm bir nurdur, o da Allahın sevdiyi qula verilir, Allah onun qəlbinə atır və bu deyir, şərti nədir? İttiba eləməklə, sünniyə tabiçiliklə, bir də bidətdən və havadan uzaq qaçmaqla olur. İbn Teymiyyə Rahiməhullah buyurur ki, bu ümmət hər bir elmi artıq, bütün elmlərin hər birini ayrı-ayrılıqda nə edib? İhtiva edib, bəyan edibdir.
Kimin Allah qəlbini nurlandırırsa, onu bu elmlərdən bir hissəsinə müvəffəq edər. Kimin qəlbini kör edərsə, onların çox kitab toplamaları onlara heyrətdən və zəlalətdən başqa bir şey verməz. Və buna görə də insan bilməlidir ki, fəziləti az olan şeylərlə məşğul olub, ömrünü yəni fəziləti çox olan şeylərdən məhrum etməklə zayi etməməlidir. Baxın, onların sələflərin elmə olan hərisliyini oxuyanda, onların elmə olan şövqünü, o elmə olan istəyini oxuyanda insan həqiqətən təəccüb edir. İmam Muzəni rahimehullah deyir ki, İmam Şafiyə sual verdilər. İmam Muzəni İmam Şafiyinin nə idi? Tələbəsidir. Şafiyə sual verilir. Keyfə şəhvətukə lil-ilm? Elmə olan şəhvətin, istəyin necədir? İmam Şafi deyir ki, mənim qulağım deyir, eşitmədiyi bir hərfi eşidəndə istəyirəm ki, mənim içimdən keçir ki, bədənimin hər bir üzvünün bir qulağı olaydı. O qulağım o hərf eşitmədiyi bir şeydən ləzzət aldığı kimi bütün bədən üzvlərim ləzzət alardı. Gör, eşitmədiyi bir şey eşidəndə necə bir ləzzət alınmış. Və sual verirlər ki, elmə olan hərisliyin necədir? Deyir, o dünyaya bağlı, dünyaya həris, gecə gündüz mal toplayan insanın mala olan hərisliyindən daha çoxdur mənim elmə olan hərisliyim. Deyirlər ki, bəs elmi necə tələb edirsən, necə axtarırsan, necə onu araşdırırsan, necə tələbin necədir? Deyir ki, tək yeganə övladı olan ana uşağını itirəndə necə axtarırsa, mən də elmi elə axtarıram, elə tələb edirəm. Onların hərisliyi bu şəkildə idi. Ona görə də insan çalışmalıdır. Həqiqətən bilməlidir ki, bu neymətdə heç bir neymət davamlı deyil. Elm neyməti də onu kimi. Onu düzgün dəyərləndirib, düzgün qiymətləndirsin. Sonra şeyxin gətirdiyi üçüncü məsələ, zay olan əməllərimizdən biri də yollarda keçirdiyimiz vaxtdır. Və şeyx buyurur ki, və bugünkü günü deyir, ölkə şəhərlərin arasının böyüməsi, insanların işlərə gedib gəlməsi, ziyarətlərə gedib gəlməsi, qohumlarını ziyarət etməsi, namazı bəzən olur ki, hətta bəzi böyük şəhərlərdə məscidə gedib gəlməsi. Bu nədir? Vaxt onun ömründən gedir. Həmin vaxtlarda deyir, əşrita səmiyyə danışır, kasetlərdən danışır. İndi şeyx kitabı yazanda o vaxt bilirsiniz, kasetlər dövrü idi. O magnetofon kasetlərindən danışır. Günümüzdə elhamdülillah ona ehtiyac yoxdur. Sosial şəbəkələrdə var və şeyx deyir ki, kasetləri deyir, almaq deyir, yəni az pul qiymətə pulla ala bilərsiniz. İndi ona da ehtiyac yoxdur. Elhamdülillah hamısı, bütün alimlərin, şeyxlərin dərsləri, elm tələbələrinin dərsləri hamısı nədir? İnternetdə var. İnterneti qoşursan telefonu, qoşursan maşına, dinləyə-dinləyə gedirsən, dinləyə-dinləyə gəlirsən. Və yaxud Quranı dinləyirsən. Gün ərzində deyəcəksən, gündə deyir, şeyx deyir ki, bir saatını keçirirsənsə, yolda bir saatını keçirirsənsə, bu ayda 30 saat deməkdir. Yəni, gündə bir saatlıq bir dərs dinləsən, əgər ayda 30 dərs dinləmək olursa, ilə bəli, 360, ən az 360 dənə dərs dinləyirsən bir ildə. Gündə bircə saat dinləməklə. O da yalnız yolda. Deyir, bir də məsələn götürdün kitab Tövhidin şərhini. Birinci dərsi qulaq asdın. Bax, yaxşı başa düşmədin. Sabah yolda gedəndə ikinci dərsə qulaq asma. Birinci dərsə təkrar qulaq as. Yenə başa düşmədin. Üçüncü dəfə qulaq as. Üçüncü gün qulaq as. Şərt deyil ki, əsas mən bu proqramı qurtarmalıyam. Xeyr. Başa düşdün. Birinci dərs sənə aydın oldu. Keç ikinci dərsə. İkinci dərsi dinlə. Onu başa düşdün, üçüncü dərsə. Bu şəkildə məsələn, bir kitabı hər gün bir dərs dinləməklə kitabı bitir. Sonra keç başqa bir kitaba. Və sən bir neçə il keçəndən sonra baxacaqsan ki, sən hansı elmlərə sahib olursan. Nəyin hesabına? O ayaqda keçirdiyin, məsələn, maşında keçirdiyin vaxtların hesabına. Bəzən olur ki, qardaşlar, məsələn, bizim universitetdə məsələn, tələbələr, məsələn, yeməkxanada universitetdə günorta, xüsusən günorta namazında çıxarlar, o vaxt çıxırdılar, yemək növbəsində dururdular. Böyük zallardır, orada hər kəs əlində nəsə oxuyur. Və tələbələr olur ki,
Mədəniyə qəbul olanda qarşısına şərt qoyub ki, mən Quranı yalnız yemək növbəsində əzbərləyəcəm. Və hazırlığı bitirməmiş, yəni 2 ili bitirməmiş, universitetlərlə qəbul olmamış Qurana hafiz olanlar olur. Yalnız o gündə yarım saat, 40 dəqiqə belə olur ki, sonra günorta vaxtı, günorta yeməyində sən növbə durursan. Növbə uzun olur biraz. Hamı eyni vaxtda dərsdən çıxır, hamı istəyir ki, eyni vaxtda günorta yeməyini yesin. Bu üzdən biraz izdiham olur. Sabah namazında, sabah axşamda o şey olmur. Və adam qarşısına hədəf qoyur. Bu olmuş bir tələbədir. Bu qardaşlar bilirlər. Köhnə tələbələr hər kəsdən soruşa bilərsiniz. Adam qarşısına hədəf qoyub və 2 ilə Quranı əzbərləyib, hafiz olur. Yalnız yemək növbəsi. Gör, indi bizim nə qədər itirdiyimiz eləcə növbələr var ki, hamısını faydasız keçiririk. Və yaxud, məsələn, bəzi böyük şəhərlərdə yaşayan metro ilə gedib gələnlər, bəzən olur ki, insanlar avtobusla gedib gələnlər saatları gedir. O müddətdə kitab al, əlinə kitab al, oxu. Quran oxu. Utanma insanlardan. Şərt deyil ki, telefonu çıxardasan, telefonda nəyəsə bir qısa videolara baxasan və yaxud nəyəsə lazımsız şeylərə baxasan. Ahirətinə fayda verən əməllərlə məşğul ol. Və şeyx sonra deyir ki, getirir ki, bu məsələdə hətta insanlar olub ki, deyir, kasetləri dinləməklə Quranı əzbərləyənlər olub. Və buna mən özüm şahid olduğum şeylərdən biridir. 2007-ci ildə Burkina Faso'dan bir tələbə var idi. Quran əzbəri dövrəsində idi. Quranın 15 cüzünü yalnız dinləməklə, o Saudi Ərəbistanın Quran radiosu var. O radiodan Quranı dinləməklə 15 cüzü o şəkildə əzbərləmişdi. Kəhf surəsindən Nəs surəsinə qədər dinləməklə. Gecə gündüz Quran dinləyirdi. O biri 15 cüzü o qədər dinləmişdi ki, günə bir cüz Quran əzbərləyirdi. 15 günə əzbərləmədi. Bəqəradan Kəhf surəsinə qədər 15 günə əzbərlədi. Kəhfdən də Nəsə qədər bir həftəyə, günə 2 cüz təhvil verməklə, danışmaqla 3 həftəyə Quran-ı Kərimi xətm elədi, diplomunu aldı, getdi. Yəni, mən bu özümün şahid olduğum, gördüyüm bir tələbəyim. Səbəbi də nə idi? İnsan deyir ki, mən Mədəniyə gələnə qədər həmişə deyir, gecə gündüz bizi atıb Quran, həmin Saudi Ərəbistanın Quran radiosunu dinləyirdi. Daima orada 24 saat Quran oxurur. Və daima Quran dinləyirdi. Çoxlu Quran dinləməklə də deməli insan əzbərləyə bilər. Və sonra şeyh getirir ki, bizim zay etdiyimiz vaxtlardan 4-cüsü azanla iqamə arasıdır. Azanla iqamə arasıdır. Və gündə 5 vaxt namazda və məğrib namazında deyək ki, 10 dəqiqədir. O biri namazlarda, məsələn, məscidlərdə 15 dəqiqə, 20 dəqiqə gözlənir. Gündə 1 saatdan məscidə ölkədən ölkəyə fərq var. 1 saatdan saat yarıma qədər fərq var. Ən minimal götürək 1 saat deyək. Gün ərzində 5 vaxt namazın əzan iqamə arası 1 saat götürəriksə, sən həmin vaxtı yalnız Quran xətm etməyə sərf edərsənsə, günə 1 cüz oxuya bilərsən. Hər ay Quranı xətm etmiş olursan. Hər ay Quranı xətm edərsənsə, ildə 12 xətm deməkdir. İl ərzində 12 xətm deməkdir. Amma biz Quranı bir dənə Ramazana Quran yadımıza düşür. Və bir xətmdə 330 min civarında hərf var. Yəni 3 milyon 300 min savab qazanırsan. Bir xətmdə. İldə 35 milyondan çox savab qazanırsan. Hansı ki, o milyonların bir dənəsinə sənin ehtiyacın olacaq qiyamət günü. Yalnız azan, iqamə arasına vaxt ayırmaqla sən bu savabı əldə edə bilərsən. Sadəcə olaraq problemimiz hardadır? Məscidə deyir, şeyx deyir ki, niyə biz buna məhrumuyuq? Məscidə deyir ki, əzandan sonra ya iqamə ilə gəlirik, ya gəlib ikinci rükətə qoşuluruq, vaxtında gəlirik. Özümüzə proqram qoya bilmirik. Və şeyxin zikr elədiyi səbəblərdən 5-cisi də azad qıra deyilər, azad oxunuş, mütaliə, insanın mütaliə etməsi. Yəni, biri var elm məclisləri, sistematik dərs almaq, Quran əzbərləmək və s. Bir də var ümumi mütaliə. Məsələn, bir hədis kitabı götürürsən, bir mövzuda yazılmış bir kitab götürürsən, özün evdə mütaliə edirsən, oxuyursan.
Özünə vaxt ayırırsan ki, mən kitab oxumaqla vaxtımı geçirəcəm. Yəni o özünü kitablara bağlayırsan. Və bunun üçün azad oxunuş üçün insanların halı müxtəlifdir. Adamlar var, məsələn, bir gecə saatları mənim üçün daha yaxşıdır. Hər kəs yatandan sonra sakitçilik vaxtı. Adamlar var, deyir, yox, mən sübhdən sonra oxuyuram. Adamlar var, deyir ki, mən günorta vaxtı mənə uyğundur. Hər insanın halı müxtəlifdir. Amma hər bir halda sən öz halını daha yaxşı bilirsən. Özünə uyğun bir vaxt seçməlisən. O özünü o qiraəl-hurra, yəni azad oxunuşdan, yəni mütaliədən məhrum etmə. Həyatından ona vaxt ayır. O şəkildə elmin cəm etmə yollarından biri də odur. Və bugünkü günün vaxtımızı zayi etmək səbəb yerlərindən belə dediyimiz kimi, az öncə dediyimiz kimi sosial şəbəkələrdir. İnternetdə, WhatsApp qruplarında və ya Telegramda, Instagramda və ya daha betəri bəzilərinin TikTokda keçirdiyi vaxtlardır ki, ömrünü orada zayi edir, videolara baxmaqla. Bəzən olur ki, o da sənin əlində olmayan bir şeylərdir. Videoya baxırsan, bundan sonraki videoya çevirəndə alqoritmlərdir, sənə istəməsən də belə qarşına naməhrəm videoları çıxarır, musiqili şeylər çıxarır və sən istəmədiyin halda sənə nədir günaha salır. Sən oraya nə üçün gelmişsin? Savab üçün gelmişsin. Elə belə vaxtını keçirməyə. Həm vaxtını zayi etdin, həm günah qazandın. Niyə görə? Və yaxud bəzilərimiz saatlarla qruplarda yazışmalar, bunlar ahirətdə sənə fayda verməyəcək. O yazışdığın insanlar qiyamət günü savablarından bir savab belə sənə verməyəcəklər. O gün insan valideynini qoyub qaçacaq, övladını qoyub qaçacaq. O yad insanlar sənə savab verməyəcəklər. Onlara görə vaxtını zayi etmə. Və bil ki, o vaxt, necə ki, sələflər buyurur ki, vaxt qılınc kimidir. Əgər sən onu kəsməzsənsə, o səni kəsər. Vaxt qılınc kimi, o səni kəsməzsən, sən onu kəsər, o səni kəsər. Hətta bəzilərinin gözəl bir sözü var. Yahya ibn Hübeyra rahimehullahın deyir ki, "El-vaktu enfasu ma aneyte bihifzi və ərahu əshəlu mə aleyke yadi'u." Bu beytdə deyir ki, Yahya ibn Hübeyra rahimehullah deyir ki, bu şeirində vaxt deyir, qoruduğun müddətcə ən qiymətli bir şeydir. Ən qiymətli bir şeydir. Lakin eyni zamanda görürəm ki, o deyir, sən ən asanlıqla zayi olan da elə vaxtdır. Ən asanlıqla zayi olan da elə vaxtdır. Ona görə biz həyatımızda baxmalıyıq. Hansı vaxtlarımızda zayi etdiyimiz vaxtlar. Sübhdən sonra məsələn, nə işlə məşğuluyuq? Ahirətimizə fayda verən hansı əməllərlə məşğuluyuq? Və yaxud da işə gedirik, işdən qayıdandan sonra hansı saatlarda bizim itirdiyimiz vaxtlar var? O itkilər var. Məsələn, ticarətçilər yaxşı bilir. Ticarətdə nə edir? Məsələn, pul itkiləri harada itir? Qazançda harada itkilər var deyə, məsələn, baxın, bəzən ticarət mənfiyə gedir. Başlayır o ticarətçi onu araşdırmağa. Mənfiyə niyə görə mənfiyə getdi? Harada xətaya yol verdik? Eyni şeyi vaxtına görə də et. Harada mənim vaxt itkilərim var? Məsələn, dediyimiz kimi yollarda, insanların çayxanalarda oturmaqda, telefon, sosial şəbəkələrdə. Bax, bu saydıqlarımız ki var, qardaşlar. Yol, insanlarla oturub çayxanada vaxt keçirmək, sosial şəbəkələr, namazlar arası. Bunların gündəlik həyatımızdan almırsa bəlkə 5 saatımızı alır. Həyatımızdan gündə 5 saatını Allahın dinini öyrənməyə sərf etsək, nə olaraq? Alim olaraq, bəli. O da bir gün, 2 gün deyil. Və arxaya çevirib baxanda görürük ki, ömrümüzün 20 ili bu şəkildə keçir. Gündəlik 5 saatdan 20 ili bu şəkildə keçir. Bunun hesabını biz Rəbbimizə necə verəcəyik? Ona görə insan çalışmalıdır, vaxtını düzgün qiymətləndirsin, vaxtını dəyərləndirsin. Sələflərdən bəzilərinə deyilərdi ki, otur bizlə 1 saat vaxt keçir. Otur bizlə 1 saat vaxt keçir, söhbət edək. Nə deyib bilirsən? Deyib, o günəş görürsən, günəş hərəkət edir.
Günəşi saxla, oturub səndən söhbət edir. Günəşi saxla, günəşi həbs et, saxla, mən də oturum səndən danışım. Yəni, vaxtlarını o dərəcədə qiymətləndirir. Allah falan istəyirəm ki, biz eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabanlardan eləsin. Subhanəkallahumma bihamdik, əşhədən la ilaha illə əntə, əstəğfiruka və etûbü ileyk.